Salam değerli həmkarlar, hər vaxtınız xeyir olsun. Bugün mən Ceyhun Sadzadə sizlere paylaştığım sınavın izahlarını vereceğim. Ve qeyd edim ki, bu hal sınav müəllimlerin işe qəbulu ve sertifikasiya proqramını tam əhatə edir. Təhsil Nazirliyinin, Azərbaycan Respublikası Təhsil İnstitutunun təqdim etdiyi çərçivəyə uyğun olarak hazırlanmıştır. İlk önce birinci sorumuza bakın. Deyir ki, yüksəkliyə doğru qalxdıqca havanın temperaturunun hündürlükdən asılıq qrafikini tərtib edin. Verilmiş tapşırıq qurumun idrak taksonomiyasının hansı səviyyəsinə uyğundur? Gördüyümüz kimi, şagird burada hər hansı bir grafik çəkəcəksə, grafik yaradacaqsa, deməli burada şagirdin öyrəndiklərini tətbiq etməsinə söhbət gedir. Yəni, şagird öyrənib, artıq müəyyən hesablamalar aparacaq və öz hesablamaları əsasında grafik tərtib edəcək. Əlbəttə ki, bu da şagirdə tətbiq etmə bacarıqlarını tələb edir. Düzgün cavab olacaq tətbiq etmək D variantı. Keçirik növbəti sualımıza. Şagirdə verilən tapşırıqlardan biri dəyərləndirmə mərhələsinin sualı ola bilməz. Məsələnin həlli üçün istifadə etdiyiniz metodun effektivliyini meyara əsasən dəyərləndir. Görürük ki, burada adından da məlumdur. Dəyərləndirmək varsa, deməli dəyərləndirmə mərhələsindən bağlıdır. Keçirik ikinci varianta. Şah İsmail Xətaiyə tarixi şəxsiyyətinin mövqeyini müdafiə edir. Yenə də burada da şagird əgər öz mövqeyini müdafiə edirsə, deməli burada değerlendirme meselesiyle bağlıdır. Xüsusi maraq doğuran mesele hakkında debat təşkil edin. Debatta siz bilirsiniz ki, çarpaz sual cevabı olur, söylediği fikri əsaslandırmalı sanana göre de əsaslandırma bacarıqları değerlendirme meselesiyle bağlıdır. Bu da düzgündür. Əhalinin gelecek artımıyla bağlı verdiğim prognozu əsaslandırır. Yine de prognozu əsaslandırırsansa, demeli burada da değerlendirme meselesiyle söhbət gedir. Y bəndi verilmiş mətndə vacib olmayan fikirləri ixtisar edin, əsas ideyanı tapın. Əgər biz mətndən əsas ideyanı tapacağıqsa, deməli həmin əsəri analiz etməliyik, təhlil etməliyik və onun əsas ideyasını tapmalıyıq. Y bəndi dəyərləndirmə yox, təhlil etmə mərhələsi bağlı olacaq. Keçirik növbəti sualımıza. Aysel müəllimin tərtib etdiyi tapşırıqları çətin olduğu üçün yalnız fəal şagirdlər tapşırıqı cavablandırır. Deyir ki, Aysel müəllimənin tərtib etdiyi tapşırıqlar çətin olduğu üçün yalnız fəal şagirdlər tapşırıqları cavablandırır, zəif şagirdlər isə tapşırıqları həll etmədən kənarda qalırlar. Verilmiş situasiyada pedaqoji prosesin hansı prinsipi pozulmuşdur? Biz burada gördüyümüz kimi Aysel müəllimə yalnız və yalnız belə deyək, güclü oxuyan, daha intellekt səviyyəsi güclü olan şagirdləri nəzərə alır və ona görə çətin suallar hazırladığına görə zəif şagirdlər bunları işləyə bilmir əlbəttə ki. Bu da göründüyü kimi müəllim burada pedaqoji prosesdə bərabər imkanları pozmuş olur. Çünki bəzi uşaqlar işləyəcək, bəzi uşaqlar qalacaq kənarda. Düzgün cavab olacaq təlimdə bərabər imkanların yaradılması. Dördüncü sualımıza baxaq. Deyir ki, aşağıdakılardan biri təhsil alanın vəzifəsidir. Dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq. Bu, əlbəttə ki, hər bir şagirdin hüququdur ki, keyfiyyətli təhsil alsın. Sağlamlıq üçün təhlükəsiz və zərərsiz təhsil şəraitində təmin olunmaq. Bəli, hər bir şagirdin hüququdur ki, yəni sağlam, təhlükəsiz, zərərsiz təhsil şəraiti alsın. Bu da hüquqlara aiddir. Elmi tədqiqat fəaliyyəti ilə məşğul olmaq. Yəni burada da, bu da şagirdin əlbəttə ki, vəzifəsi ola bilməz. Dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk etmək. Görürsünüz ki, burada məsuliyyət dərk etməksə, artıq bu hər bir şagirdin vəzifəsidir ki, özü qarşısında, ailəsi qarşısında, cəmiyyət qarşısında öz məsuliyyətini dərk etsin. Y bəndinə baxırıq, qanunvericilikdə nəzərdə tutulmuş qaydada təhsil müəssisəsinə qəbul olunmaq, bu da əlbəttə ki, hər bir şagirdin hüququdur. Burada vəzifələrə aid olacaq D bəndi, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk etsin. Baxırıq növbəti sualımıza, tədrisdə formativ qiymətləndirmə nə üçün vacibdir? A bəndi, şagirdin öyrənmə ilə bağlı fəaliyyətini izləmək, çətinlikləri üzə çıxarmaq və həll etmək üçün. Bəli, tamamilə doğrudur. Yəni, formativ qiymətləndirməni biz ona görə keçiririk ki, şagirdlərin gündəlik fəaliyyətini izləyirik, onların hansı çətinlikləri var, üzə çıxardırıq və bu problemi arada qaldırırıq. Düzgün cavab A bəndi olacaq. Amma digər variantlara baxaq. Şagirdin səviyyəsini müəyyənləşdirib, jurnalda qeydiyyat aparmaq üçün, yəni bunlar o qədər önəmli faktor deyil. Yəni, formativ qiymətləndirmənin əsas məqsədi bu ola bilməz. Şagirdin nailiyyətinin statistikasını aparıb gələcək perspektiv imkanlarını dəyərləndirmək üçün xeyir. Bu da düzgün fikir deyil. Şagirdin alt standartın hansı səviyyəsinə çatdığını bilmək üçün, yəni formativ qiymətləndirmənin əsas məqsədi bu ola bilməz.
Şagirdin illik təlim nəticələrinə nə dərəcədə çatdığını bilmək üçün, bu da əlbəttə ki, biz formativ qiymətləndirmənin illik nəticəsini müəyyən edə bilmərik. Bu da yanlış fikirdir. Ona görə düzgün cavabımız A bəndir. Şagirdin öyrənmə ilə bağlı fəaliyyətini izləmək, çətinlikləri üzə çıxarmaq və həll etmək üçün biz formativ qiymətləndirməni həyata keçiririk. Altıncı suala baxırıq. Misalə zəngin təsəvvürü və söz ehtiyatı ilə seçilir. O, maraqlı nağıllar yazmağı və öz nağıllarında olan müxtəlif səhnələri şəkillər çəkməyi sevir. Hobart Gardner'in çoxnövlü intellekt nəzəriyyəsinə əsasən, müsaadə intellektin hansı növləri daha düzgün inkişaf etmişdir? Gördüyümüz kimi, müsaadə nağıllar yazmağı xoşlayırsa, deməli bunda belə dedi, yazı qabiliyyəti yüksəkdirsə, bu verbal lingvistik intellektdir. Əgər yazdığı nağıllara da o şəkillər çəkəcəksə, artıq demək bunun vizual bacarıqları, yəni görüntü, şəkil çəkmək bacarığı varsa, demək bu şagirddə məkan vizual intellektin inkişafını göstərir. Demək, risalədə həm verbal lingvistik, həm də ki məkan vizual intellekt inkişaf etmişdir. Keçək 7-ci sualımıza. Müəllim şagirdlərə əvvəlcə mətnin məzmunu ilə bağlı bir isim, sonra həmin ismi təyin edən iki sifət, daha sonra söyləmiş isimə uyğun üç feil yazmağı, növbəti mərhələdə həmin ideyanı dörd sözlə ifadə etməyi və nəhayət həmin əsas fikri yenidən bir isimlə ifadə etməyi tapşırır. Müəllim hansı təlim üsulunu istifadə etmişdir? Biz bilirik ki, xüsusən Azərbaycan dili ədəbiyyat kimi fənlərdə mətndə verilmiş əsas ideyanın belə deyək, daha geniş, daha aydın şəkildə göstərmək üçün biz Sinkvein üsulundan istifadə edirik ki, buna da beşlik deyilir. Birinci əsas ideya ilə bağlı bir isim seçilir, ona aid iki sifət yazılır, daha sonra üç feil qeyd olunur, daha sonra dörd sözdən ibarət söz birləşməsi və yaxud cümlə qeyd olunur, sonuncu, beşinci də yenə də həmin sözü bir isimlə biz əvəz edirik və bu da olur Sikfein üsulu. Düzgün cavab Z-dəndir. 8-ci suala baxaq. Dərsin başlamasına 10 dəqiqə keçmiş şagirdlərdən biri sinifə daxil olur. Bu məqamda müəllim yeni dərsi izah edirdi. Şagird daxil olduqdan sonra əyləşmək üçün müəllimin icazə verməsini gözləyir. Bu situasiya ilə bağlı verilənlərdən hansı doğrudur? Ümumiyyətlə biz demişdik ki, müəllimin müəyyən bir prosedurları olmalıdır. Yəni ki, müəllim əvvəlcədən prosedurları müəyyən etməlidir ki, məsələn, şagirdlər dərsə gedikəndə tutaq ki, hansı addımları atmalıdırlar və yaxud da nə bilim, müəllimin diqqətini yönəldəndə hansı addımları atmalıdırlar və s. Burada da əlbəttə ki, deməli, şagird əgər sinifə girəndə müəllimdən icazə istəyirsə, deməli, müəllimin burada proseduru yoxdur. Çünki müəllim digər uşaqların diqqətini yayınmaması üçün, dərsin vaxtından getməməsi üçün uşaqlara deməlidir ki, uşaq ümumiyyətlə dərsə gecikməyib. Amma ola bilər ki, siz üzrlü səbəbdən dərsə gecikirsinizsə, qapını açın, sinifə daxil olun və dərsi dinləməyə başlayın. Çünki bu zaman digər uşaqların diqqəti də yayınmaz və dərsin vaxtından da vaxt itirmək. Hə, müəllim artıq dərs bitəndən sonra uşaqdan dərsə niyə gecikdiyinin səbəbini soruşa bilər. Ona görə burada düzgün cavab müəllimin bu hali ilə bağlı proseduru yoxdur. A bəndir. 9-cu sualımıza baxırıq. Perspektiv planlaşdırma haqqında verilənlərdən hansı yanlışdır? Əlbəttə ki, bizə illik planlaşdırmanı soruşur. İndi görək hansı yanlışdır. Müəllim standartlar qrupuna əlavə standartlar əlavə edə bilər. Düzdür. Standartlardan sonra mütləq dərsin məqsədi qeyd olunmalıdır. Müəllimlər, ümumiyyətlə, dərsin məqsədi gündəlik planlaşdırmada qeyd olunur. İllik planlaşdırmada sadəcə olaraq qısa şəkildə uşaqlar ilin sonunda hansı nəticələri əldə edirlər, onlar qeyd olunurlar. Amma standartdan sonra dərsin məqsədinin qeyd olunması, əlbəttə ki, bu cari planlaşdırma, yəni gündəlik planlaşdırmada öz əksini tapır. Ona görə B bəndi artıq gündəlik planlaşdırmaya aid olacaq. 10-cu sualımıza baxırıq. Yanlış fikri müəyyən edin. Empatiya digər insanları başa düşmək, onların hisslərini anlamaq, onlara emosional bağlılık yaratmaq deməkdir. Düzdür. Empatiya yəni odur ki, biz özümüzü digər insanın yerinə qoyuruq, o insanı başa düşürük, anlayırıq. A bəndi düzgündür. Avtoritar üslubda şagird pedaqoji prosesin obyekti olaraq dəyərləndirilir. Tamamilə doğru. Avtoritar yəni ənənəvi üslubda şagirdə subyekt kimi baxılmaz. Şagird sadəcə bir obyekt kimi baxılır. Yəni ki, onun fikirləri nə o qədər də önəmsənilmir. Sadəcə şagird pasiv şəkildə dinləyici olur. Amma artıq müasir demokratik üslubda isə şagird subyektdir. Artıq şagird bir subyektdir və prosesin bir iştirakçısıdır. Ona görə B bəndi də düzgün fikirdir. C bəndinə baxırıq.
Humanizm çobudluğa yol vermədən ciddi olmaq, şagirdlərin fikirlərinə qarşı çıxmadan tələblər qoymaq deməkdir. Xeyr, humanizm müəllimin şagirdlərə qarşı humanist davranmasıdır. Amma çobudluğa yol vermədən ciddi olmaq, şagirdlərin fikirlərinə qarşı çıxmadan tələblər qoymaq, bu əlbəttə ki, həssaslıqdır. Yəni müəllim hər bir məsələyə həssas yanaşmalıdır. Ona görə də burada yanlış cavab C bəndi olacaqdır. 11-ci suala baxaq. Qaydasız döyüş üzrə çempion olan şagird özünü bütün yoldaşlarından üstün tutur və istənilmədiyi halda sinifin lideri olmağa çalışır. Şagird bullyingin hansı növündən istifadə edir? Bu burada bizə açar ifadə verir ki, qaydasız döyüş üzrə çempion. Qaydasız döyüş üzrə çempionsa demək bunun gücü çoxdur və uşaqlara fiziki cəhətdən yəni təsir edir. Onları vura bilər, döyə bilər, yəni fiziki cəhətdən təsir göstərə bilər. Əlbəttə ki, bu şagird fiziki bullyingdən istifadə etmiş olacaq. Düzgün cavab D bəndir. Fiziki bullying. Növbəti sualımıza baxırıq. Müəllim sinifin idarə olunması üçün sinif qaydaları hazırlayır və sinifdən asır. Şagirdlərdən biri qaydalara hamının əməli etməli olduğunu bildirir və yoldaşlarından qaydalara əməl etməsinə çalışır. Baxın, gördüyünüz kimi, əgər şagird qoyulmuş qaydalara hamının əməl etməli olduğunu bildirirsə və bunun üçün çalışırsa, deməli şagird burada nizamı qorumağa çalışır. Bu Kolberg'in mənəvi inkişaf nəzəriyyəsinə görə şagird səlahiyyət və sosial nizamı qorumanın mərhələsindədir. Düzgün cavab C-dir. Daha sonra 13-cü suala baxırıq. Emosional intellektin özünü idarə etmə komponenti ilə bağlı verilən fikirlərdən hansı doğrudur? Özünü idarə etmə zamanı keçirilən hisslərin rasional düşüncə ilə köklənməsi vacibdir. Bəli, bu doğru fikirdir. Şagirddə özünü idarə etmə bacarıqlarını istənilən yaşda formalaşdırmaq mümkün deyil. Xeyr, əlbəttə ki, istənilən yaşda formalaşdırmaq olar. İnsan öz hisslərini tanımadan da onları idarə edə bilər. Xeyr, insan mütləq öz hisslərini tanımalıdır, sonra idarə etməlidir. Özünü idarə etmə zamanı hisslər güclü olduqda emosional düşüncə arxa plana keçir. Xeyr, əksinə, əgər biz hisslərlə davranarsaq, bu zaman rasional düşüncəmiz arxa plana keçəcək, biz emosionallarla hərəkət edəcəyik. Hissləri rasionallaşdırmaq onların idarə olunmasını təmin etmək mümkün deyil. Hissləri rasionallaşdıraraq onları idarə etmək olmaz, bu yanlış fikirdir. Əlbəttə ki, biz əgər rasional fikirləşsək, hisslərimizi rasionallaşdırsaq, o zaman öz emosiyalarımızı idarə edə bilərik. Düzgün cavab A bəndi olacaq. Özünü idarə etmə zamanı keçirilən hisslərin rasional düşüncə ilə köklənməsi vacibdir. Yəni biz emosional yox, rasional şəkildə düşünüb ondan sonra hərəkət etməliyik. Daha sonra tez-tez həyata uyğunluğu müəyyən edin. Tez-tez həyata keçirildikdə şagirdlərdə əməkdaşlıq formalaşmır. Bu əlbəttə ki, fərdi işdir. Çünki fərdi işdə hər bir şagird tək işlədiyi üçün burada belə deyək də digər uşaqlarla ünsiyyət qurmaya, əməkdaşlıq etməyə bacarıqları formalaşmayacaq. Ona görə birə gedəcək A bəndi. Zəif şagird güclü şagirdlə əyləşdirilərsə, zəif şagirdin güclü şagirddən öyrənməsi üçün şərait yaradılır. Əgər biz zəif şagird güclü şagirddən əyləşdiririksə, deməli müəllimlər bu olacaq tüklərmiş. İki gedəcək D bəndi. Üzr istəyirəm. İki C bəndi olacaq. Üçdə isə deyir ki, bəzi şagirdlər az, bəzi şagirdlər isə çox fəaliyyət göstərə bilər ki, bu da narazılığa səbəb ola bilər. Bu da əlbəttə ki, qrupla işləyir ki, qrupda bəzi uşaqlar daha çox işləyir, bəzi şagirdlər isə daha az işləyə bilər ki, bu da narazılıq doğuracaq. Ona görə 1-ə A, 2-ə B, 3-ə C, düzgün cavab A bəndi olar. Verilmiş təlim nəticələrindən hansı düzgün formalaşdırılmışdır? Ümumiyyətlə, biz təlim nəticələrini formalaşdıran zaman nəzərə almalıyıq ki, təlim nəticələrinin sonunda bilir, bacarır, tanıyır, əzbərləyir, görür. Bu kimi spesifik olmayan sözlər ola bilməz. Bununla yanaşı bir də ki, müəllimin fəaliyyəti olmamalıdır. Ta ki, öyrədir, formalaşdırır. Öyrədən formalaşdıran kimdir? Müəllim. Yəni, təlim nəticəsində yalnız beyanlı şagirdin fəaliyyəti təşkil olunmalıdır və mütləq təlim nəticəsinin sonunda bunun icraç taksonomiyasında fellərinin istifadə olunmalıdır. Mərkəzi Asiyada yerləşən çayların xüsusiyyətini öyrədir. Öyrədən kimdir? Əlbəttə ki, müəllim. Deməli, bu düzgün təlim nəticəsi ola bilməz. Eksogen relyef formaları haqqında biliklər formalaşdırır. Yəni də formalaşdıran kimdir? Müəllim demək ola bilməz. Böyük coğrafi kəşflər dövrünün səyahətlərini tanıyır. Tanıyır spesifik təlim nəticəsi deyil. Biz demişdik, bilir, bacarır, tanıyır. Bu kimi bacarır, bu kimi sözlər ola bilməz.
Dibəndi, əhaliyə aid məsələləri həll etmək bacarır. Yenə görürsünüz, burada bacarır sözü var. Bu da əlbəttə ki, düzgün təlim nəticəsi hesab edilmir. Y bəndinə baxaq, əsərin əsas ideyasını müəyyənləşdirir. Görürsünüz, əsas ideyanı müəyyənləşdirir yazar. Burada qurumun icra taksonomiyasının feilindən istifadə olunub və spesifik təlim nəticəsidir. Düzgün cavab Y bəndi. 16-cı suala baxırıq. Birinci hökm, inkişaf etmiş ölkələrdə əhalinin həyat səviyyəsi yüksək olur. Görürsünüz mü? Bu bir ümumi bir məlumatdır. İnkişaf etmiş ölkələrdə əhalinin həyat səviyyəsi yüksək olur. İkinci hökmdə deyir, Almaniyada inkişaf etmiş ölkələrə aiddir. Artıq bu, Almaniya inkişaf etmiş ölkələrə xüsusi bir nümunə kimi göstərilir. Nəticə çıxarılır ki, deməli, Almaniyada da əhalinin həyat səviyyəsi yüksəkdir. Görürsünüz, biz burada birinci ümumi məlumatlardan danışdıq. Daha sonra isə xüsusi nümunələr göstərib nəticə çıxartdıq. Əgər biz ümumidən xüsusiyə doğru gəliriksə, bu əlbəttə ki, deduksiyadır və deduksiya, yan Piaget görə uşaqlar deduktiv, belə deyir, məntiqi formal əməli mərhələdə inkişaf edir. Düzgün cavab formal əməli mərhələdir. 17-ci suala baxırıq. Müəllim 6-cı sinifdə böyük şəhərlərin böyük problemlərin mövzusunu tədris edən zaman şagirdlərə Bakı şəhərində əsas problemini aradan qaldırmaq üçün hansı təklifləri irəli sürərdi sualını verir. Verilmiş tapşırıq bilik və təfəkkürün hansı növünə, qurumun idrak taksonomiyasının hansı səviyyəsinə uyğundur? Gördüyümüz kimi burada şagird hər hansı bir təklif üçün bir təkliflər irəli sürəcəksə, deməli bu fikir şagirdin sırf öz yaradıcılığı ilə bağlı olacaq. Ona görə də burada düzgün cavab olacaq. Yaradıcı təfəkkür, qurumun idrak taksonomiyasını yaratmaq səviyyəsi və burada şagird hər hansı bir biliklər arasında əlaqə yaradır, yeni fikirlər formalaşdırdığı üçün bu da onun konseptual biliyindən xəbər verəcək. Düzgün cavab olacaq konseptual bilik, yaradıcı təfəkkür və yaratmaq səviyyəsi. 18-ci suala baxırıq. Coğrafiya dərsində etibar söyləyir ki, əgər sağlam yaşamaq istəyiriksə, mütləq ekologiyamızı qorumalıyıq. Müəllim Sadiqə sual verir ki, yoldaşının fikri ilə razısanmı? Sadiq isə cavabında mənim etibarla münasibətim yoxdur. Fikrimdə düz danışmır deyir. Verilmiş situasiyaya əsasən Sadiqin hansı məntiq xətasına yol verdiyini müəyyən edir. Gördüyümüz kimi Sadiq burada söylənilmiş fikrə yox, fikri söylənilmiş insana görə münasibətini bildirir. Yəni, o insana münasibəti yoxdur deyə elə düşünür ki, onun fikri də səhvdir. Əlbəttə ki, bu tamamilə yanlış bir məntiq xətasıdır. Bu da əlbəttə ki, əgər biz fikrə yox, fikri söyləyən şəxsə əsasən fikir yürüdürüksə, münasibət bildiriksə, bu şəxsi qərəzli prinsipinin pozulması deməkdir. 19-cu suala baxırıq. Müəllim şagirdlərin öz öyrənmələri barədə məlumatlı olmaları üçün müsahibə üsulundan istifadə edir. Bu şagirdlərin öyrəndiklərini gələcəkdə necə həyata keçirə biləcəkləri haqqında fikirləşmə fəaliyyətlərini planlaşdırmağa yardım edir. Bu zaman şagird affektiv sahənin hansı mərhələsinə uyğundur? Deməli, şagird əgər özü üçün bir gələcəyə nəsə bir işini planlaşdırırsa və yaxud da nə bilim, müsahibə üsulu ilə özünü refleksiya edib, özünü qiymətləndirirsə, deməli, artıq şagird təşkil etmə mərhələsindədir. Düzgün cavab Zəbəndə olacaqdır. 20-ci suala baxaq, fərqli variantı seçin. Şagirdlərin təqdimat bacarıqlarını inkişaf etdirir. Bu, əlbəttə ki, sinxron tədrisdir. Problem həll etmə daha sürətli baş verir. Bu da sinxron tədrisə aiddir. Canlı dərslər video şəklində qeyd edilərək təkrarlamaq məqsədilə şagirdlərə yönəldilə bilər. Əlbəttə ki, bu da sinxron tədrisə aiddir. Şagirdlərin bu tədris formasına uyğunlaşması ilk vaxtlar onlar üçün çətinlik yarada bilər. Bu, əlbəttə ki, asinxron tədrisə aiddir. Canlı diskussiyaların keçirilməsi bu onlayn tədris formasında mümkündür. Bu da sinxrona aiddir. Biz bilirik ki, asinxronda, yəni hər gün canlı dərslər olmur. Müəllim sadəcə video dərsi çəkib şagirdlərə göndərir. Şagirdlər bu video dərsləri izləyirlər və tapşırıqları yerinə yetirirlər. O canlı dərslər yalnız və yalnız hansısa lazım olduqda onda asılır. Yəni çox olmur da bəzi hallarda. Əlbəttə ki, burada da şagirdlər özləri, yəni oxumağın video dərsini nə zaman baxacağım, nə zaman tapşırıqları işləyəcəm, şagird bunun üçün öz üçün bir plan qurmalıdır, bir motivasiyası olmalıdır. Əgər şagirddə motivasiya olmasa, şagirdlərin bu belə deyək, tədris formasına uyğunlaşması ilk başlarda çətinliyi törədə bilər. Ona görə də burada bizim düzgün cavab olacaq. D bəndi verilmiş A, B, C və Y bəndi aiddir. Sinxrona D bəndi isə aiddir. Asinxrona. Hörmətli müəllimlər, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. İnşallah növbəti dərslərdə görüşürüz.